Sonra dedim ki, müdürün yoldaşının yaxşı belə kapron corafları olur. Verir mal, bir də soğanı yığırıq ora. Mənim arvadım geyinəmir, ürəyə qısılır. Biz soğan yığırıq ora. Hocam zaman yığmışsınız soğanı oraya. Bilmem ama o biləm ki, soğan tez cücərir. Sənəsi yaxşıdır. Bir kərə mənci görünəyin. Da. Bağa gedib, çatdıq bağa, mənə qaldı ki, düş maşından gəl bura. Gəl mətbəxə. Gəldim mətbəxə. Sənin müdürün? Hə, mənim müdürüm. Gəldim mətbəxə, dedi, torbanı aç. Torbanı açmışam, açdı saydıcını. Nə qədər ərzaq var, doldurur torbaya. Yer gedər. Canım üçün pendirlər sot-pasot. Niyə yer Mayonez, gedər? smetan, qaro, qarıqdalı dənələri. Qəhər mənə boğub. Deyirəm, müdür, sənə qurban, mənə əziyyət çəkirsən, mənə xəşət versən. Deyirəm, nə deməkdir, mən sənin müdürləmi, apar balaları insin. Sağ olsun. Sağ olsun. Çıxdım bağdan, evə çatdım, harada gecə saat 1-dir, sevincimdən gətdim arabadakı, yığmın xaldeniyə, xırxırda yiyərik, Sağ bunu olsun. müdür göndərir. Sağ olsun. Böyle elimi yurdum, biliyim arabadağa mənə çağır. Ki, yerə soxumsan, bulanı üç getirmişsən. Bunlara yaxşılıq yoxdur ki. Ha, yox. Yaxşı. Yox, mənim arabadımdan ağzı öyrələn danışlar. Ay, bu səhərki deyir. Deyirəm, arvad, nə olub? Deyir, yerə soxumsan. Bu produktların surak kodusu, baxdım bitməyinə bir gün qalıb. Gəlib baxıram ki, sabah saat 7-də bulanın vaxtı bitir. Səhər 7-də. Səhər 7-də. Bir dənə belə baxdım, saat 2-nin yarısı. Arvad deyim, dur uşaqlar. Nervi də boğub məni. Uşaqlara durğunmuşam, balacam yuxulu, simetam səndən. Yü. Arvad tezbazan mayonezdən bir dənə salat elədi. Onu dağıtdıq. Ben baxdım, 7-15 dəqiqamız biz yetirləşdik. Vaxtı çıxmamış da. Mən qaroxlu zaddı. Qaroxlu zatdı. Qaroxunu elə belə tökdüm cibimə, yolda yeyirdim. Mən bax, axırı salabatçılıq oldu. Hay, o 7-yə çatdırdıq da. Yox, hələ deyib, bəbki o günləri. Yapmışam, əhsəbdə, inansa patlaydı bəsəbdə. Nə şu? Götürüb belə pendirlər verib, deyib, apar evdə yiyərsən. Gəlmişəm evə, baxıram ki, içi deşik, üstü də kifli. Əsəbdə hamısı tulladı pəncərədə.